öz adımı siyahıda görəndə çox sevindim. Hal-hazırda da çox sevincliyəm. Böyük minnətdarlığımızı bildirdik dövlətimizin başçısına ki, bu şəraiti bizim övladlarımız üçün yaradıblar. Az təminatlı ailələrin balalarına belə şərait yaradırlar ki, oxusunlar. Magistratura qəbul olmaq istəyirəm. İkinci hədəf odur. Magistraturanı da qutarandan sonra çox ki, mən ki, universitetdə qalıb müəllim kimi fəaliyyət göstərmək istəyirəm. Bu semestrdə açıqlandı, dünənləri nəticələr çıxdı, yəni də əla çıxılaraq qaldım. İndi gələcəkdə də çox güman ki, belə davam eləmək istəyirəm ki, əla qiymətlərlə qutarım. Gənclərin tərbiyə olunması, yaxşı oxuması ailə tərkibindən əvvələ gəlir. Gözəl bir dövrəmdə yaşayırıq. Ona görə də bizə savadlı kadrlar lazımdır.